Camil Zeynallı kimdir? 1987-ci ildə Göyçay rayonunda dünyaya gəlmishdir. 30 yaşındadır. Məktəbi 4-ci sinifə qədər Göyçayda 2-ci sinif məktəbdə oxuyub. Daha sonra Bakıda 47-ci sinif məktəbdə təhsilini davam etdirmişdir. Julay Zeynallı 1988-ci ildə dünyaya gəlmishdir. 32 yaşındadır. Gulay Zeinallının 13-14 yaşlı olanda atı və anası boşanmışdır. Gulay Zeinallı xalq ulduzu yaşamasında iştirakçı olmuşdur. Kamil Zeinallı ilə ailəli və Sahilə adlı bir qızı evladı var. Oğuzun oyundan kənər rubrikasının növbətli qonağı Kamil Zeinallı olmuşdur. Kamil Zeinallı özü və ailəsi haqqında bu məlumatları vermişdir. Anamla Pireyrdə ikimiz köçdük Bakıya, fərqi yoxdur. Hardan harası gecəsiz sizə çətinlik mütləq olur. Bakıda 47 il məktəbdə təhsilim davam etdirmişəm. Utanıram deməyə, məktəbdə o müəllim qalmamışdı ki, mən onunla zarafət etməyim. Bəzmişdilər əlimdən. Gürçayda olanda isə məktəbə peyn gətirmişdim. Özüm də bilmirdim, hardan gəlirdi belə şeylər ağlıma. Sinif yoldaşlarımı çox istəyirdim. Onlardan ayrıla bilmirdim. Nə səbəb uzaqlaşdırmaq almışam? 2-ci sinifdə qaldım. Sonra fikirləşdim ki, işləmək istəyirəm. Uyğun olsun deyə axşam məktəbinə keçdim. 193 saylı məktəbin ləzində axşam məktəbi var idi. Bir müddət orada oldum. Əskerlik vaxtı gəlib çatmışdı. Füzuli bölgəsinə düşmüşdüm. Anam isə Naxtsivan düşmüşəm demişdim. Deməli, anam məni Nəsimi yollayanda, orada Naxtsivanda dostum var idi. Deyirdim ki, sən götür. Və belə-belə bir müddət inandı ki, mən Naxtsivandayam. Gələndən sonra başladım işə. İstəyirdim ki, idman deydim, amma alınmırdı. Sonra bir restoranda ofisək kimi işə başladım idman deyəndə ki, ilk olar futboldan başlamışam. Çox yaxşı futbol oynayıram. Sonra karate, judo ilə özümcün məşğul olmuşam. Amma artıq 10-12 il idi ki, fitness deyim. Deməli, bir dostum var idi. Mənə dedi ki, nişanlınla nəsə bir söz deyiblər. Gedə söhbətə. Əslində söhbət etməyə getmişdi. Yəni davu filan olmayacaqdı belə oldu ki, nəyin ki dava, aləm qarışdı bir-birinə. Onlar çox idi, hardası 30 nəfər olar. Biz isə 2 nəfər idik. Sözümüz çarpışdı, başladıq, nə başladıq davaya. Onlardan hansında da bıçaq vardı. Mən özüm də bilmirəm necə oldu. 1-2 nəfəri xəsarət etirdim. Özüm də bilmirdi ki, nə baş verir. Özümə gəldim, sonra bir başa getdim polis bölməsində olanları demişdim hamısını. 8 ay həbs cəzası verildi. Amma sonra 2 il 6 ay verildi. Nəzərə aldılar ki, onlar çox olub, biz isə 2 nəfər. Həm də böyük xəsarət olmamışdı. Şükür. Sadəcə şərti 8 ay həbs cəzası aldım. Sonra tək övlad olduğuma görə və ölüm olmadığını görə şikayətçi də olmadılar də azadlığa çıxdım. Gülayı öncədən mi tanıyırdın, yoxsa birdən birə oldu? Sualına İsep ilə cavab verdi. Evlilik müvəqqətidir. Mən Gülayı əvvəlcədən tanıyırdım. Biz hər kimiz gör çaylıyıq. Qohumlarımızın bir-birinə gediş-gəlişi olub. 2009-cu ildən yavaş-yavaş düşünürdüm ki, artıq rəsmiləşdirək. Elə oldu ki, 2010-cu ildə evləndik. Beləcə ailəm işim hər şeyim qaydasında idi. Sonralar məşqitsi kimi işə başladım. 3000 manat maaş alırdım. Heçgəs uşaq deyil, baxıb görürdülər ki, həqiqətən nəticə var, tələbat da çox alırdı. Gulay həyat yoldaşımdır. Onun işinə hörmət edirəm. Birdə ki, bir-birimizi görə tanılmaq qayıbdır məğər, biz evliliyik. Koy bizi bir-birimizə görə tanısınlar. İndi qadınlar bir kənara çəkilib, kişilər paxıllır etməkdədir. Birinci yeri tuturlar. Gülayın öz qazancı özünündür. Mən qazanıram, ailəmə də, anamı da bəs edir. Mən həmişə demişdim və deyirəm. Heç kəsin işində gücündə gözüm yoxdur. Başımı salıb işimi görürəm, halal pulumu qazanıram və heçgəsin haqqında girmirəm şükürlər olsun